zarafatla getiriləndə bayaq indi deyəcəyim o skandal. Skandal nə idi? Güya İlham Əliyevin təyyarəsi qalxır. Bunun ardınca onu yola saldıqdan sonra aeroportdan Bakı Havalimanından Kemalettin Heydarov oturur öz helikopterinə, uçur Qəbəliyə və hərbi hava qüvvələrinin deməli komandanı Raif Rzayevin əmri ilə, Raif Rzayevin adı birinci dəfə onda ictimailəşdi, əmrlə endirib vertolyotu, helikopteri, çünki onun uçuşa icazəsi olmayıbdı. Yəni, bütün uçuş vasitələrinin uçuşa icazəsi olmalı da bu məlum məsələdir. Bəli. Belə inandırıcı bir versiyaydı və güya Kemalettin Heydarov da onu hədələyib və s. Kemalettin Heydarov onda Gömrük Komitəsinin sədri idi. Dövlət Gömrük Komitəsinin sədri idi və Rayr Rızayov qətlə yetiriləndə birinci bu versiyaya yada düşdü ki, Kemalettin Heydarov öldürüb. Mən araşdırmamda bunu yazmışam. Kemalettin Heydarov ya başqası ölkənin bu cür mühüm bir generalına hansısa bir ədavətə görə, hansısa bir şeyə görə əl qaldıra bilərmi? Bunun nəticəsi nə ola bilər? Bax, bu göründü ki, həmən o versiyanı məqsədli şəkildə atmışdılar əvvəlcədən. Yəni, hədəfi yayındırmaqdan Bəli, qətli hazırlıq əvvəldən gedirdi. Dediyim kimi, səbəb Azərbaycanın hava hücumundan müdafiə sisteminin öz əlində olmasıydı. Raif Rzayev bu işə rəhbərliyə edirdi. Ardınca məlumat atdılar ki, güya Raif Rzayevin kabinetindən İsrailə bilet tapılıbdır. Bu da gülünç versiyaydı. Ki, Raif Rzayev hərbi hava qüvvələri komandanıdır. Onun adi təyyarə ilə uçmağa ehtiyacı yoxdur. İstənilən hərbi nəqliyyat təyyarəsindən uça bilərdi İsrailə. Üstəlik də biz bilirik ki, İsrailə uçuş həm də həmin o sistemlərin, o texnologiyaların, vasitələrin daşınmasından müşahidə olunurdu. Bu, İranda cinayət sayıla bilər. Azərbaycanda bu niyə gizlədilən və qeyri-adi fakt kimi təqdim olunur ki? Yəni, belə təqdim elədilər ki, güya o az qala ölkədən qaçmağa çalışırmış. Ardınca Eldar Mahmudov, yeri gəlmişkən, Rayil Rzayev Eldar Mahmudovun evinin 30-40 metrliyində öldürülübdir. O zaman Eldar Mahmudov həmin o Gömrük Komitəsinin arxasında binada yaşayırdı. Rayil Rzayevin də evi, mən xatırlayıram, oradakı Beynəlxalq Bankın binasının arxasındadır. Mən iştirak eləmişdim həm dəfində. Bəli, alt tərəfdə idi onun evi də. Mən günün gün orta çağı səhər tezdən şəhərin bir canlı vaxtında o boyda general vurulur. Bu boyda generalın evinin balkonunun altında az qala. Və birdən həmin general Mahmudov durub deyir ki, burada kommersiya maraqları olub. Bu ağla sığmaz bir şey idi. İndi keçək araşdırmalara. Bir detalı da deyim, Rəhil Rzayevi çox hörmətli şəkildə dəfn elədilər. Nə müdafiə naziri gəldi onun dəfnindən. Səssiz küysüz, bəli. Bəli, nə adi bir qəbristanlıqda dəfn elədilər Badamdarda, nə demək müdafiə naziri o vaxtı səhv eləmirəmsə, Abu Dhabidə silah yarmarında idi, o gəlmədi, baş qərargah rəisi də gəlmədi. Belə də adi sıradan bir adam kimi onu dəfn elədilər. Dövlət başçısı qayıtdı gəldi, İlham Əliyev Təhlükəsizlik Şurasının iclasını çağırdı və bəzi məlumatlar sızıbdı ki, güya o vaxtı Eldar Mahmudov ora dəvət olunmuyubdu, mən istisna eləmirəm. Ona görə ki, Neft Akademiyasında terror törədiləndə də bundan sonra, demək, orada huliqanlıq məqsədindən qətlə yetirmə maddəsindən cinayət işi açıldı. Mən ilk saatdan deyirdim ki, bu terror aktıdır, yəni bunun bütün əlamətlərindən terror aktıdır. Sonra məlum oldu ki, niyə o maddə ilə iş açılıb? Terror aktı maddəsi ilə, terrorçuluq maddəsi ilə iş açılsaydı, onu verməliydilər MTN-ə. Deməli, artıq Neft Akademiyasında terror törədiləndə də, Rayil Rzayev qətlə yetiriləndə də məlum idi dövlət başçısına, dövlət rəhbərliyinə ki, bu işdə MTN-in bu və ya digər şəkildə iştirakı var.